Hal-hazırda canlı yayımlanırıq. 012-497-46-25 studiyamıza məxsus nömrədir və həkim qonağımız tibb elmləri doktoru, fitoterapevtlər, İctimai Birliyinin sədri, Nərgiz Klinikasının baş həkimi, terapevt Məlahət Qəhrəmanovadır. Xoş gördük sizi, Məlahət xanım. Çox sağ olun, necəsiz? Təşəkkür edirik, sağ olasınız. Mən təşəkkür edirəm studiyamıza gəldiyinizə görə. Öd və qaraciyər xəstəlikləri eşitdiyimizə görə müraciətlərin sayı getdikcə artır. İnsanların sizə olan sevgisi, belə deyərdim, eyni zamanda inamı, çünki o qədər sadə dildə insanları başa salırsınız ki, onlar hər bir halda sizin bəhs etdiyiniz və müzakirəyə qoyduğunuz mövzularda sadaladığınız bütün simptomatik əlamətləri özlərində hiss edirlər. Çünki insanlar bugünkü gündə dərman qəbuluna, hətta cərrahi əməliyyatlara getməyin belə əleyhinədir. Niyə tərəddüdlər edir? O qədər yanlış diaqnozla qarşılaşanlar var ki, üstünlük verirlər ki, bizi ətraflı müayinə edib Məlahət xanım qısa konkret yoldan müalicə etsin. Çox sağ olun, təşəkkür edirəm. Hər kəsi salamlayıram. Həqiqətən də bugün qaraciyər və öd xəstəlikləri çox qlobal bir mövzudur. Bu mövzu haqqında nə qədər danışsaq da, nə qədər bilgi versək də yetərli olmur. Çünki bütün dünyada qaraciyər və öd xəstəlikləri üçün hətta bəzi ölkələrdə belə alimlərin anlayışı var ki, bu xəstəlik üçün dərmanlar yetərli deyil. Ona görə təbii vasitələr burada daha geniş istifadə olunur və bir çox xarici ölkələrdə, hətta Avropa ölkələrində bitki kimyası konferansında belə bunu çox böyük bir qlobal mövzu kimi müzakirəsi olundu. Biz çalışırıq ki, qaraciyər öd dedikdə insanlarda qısa bir anlayış olsun ki, qaraciyərin funksiyası nədir və ödün funksiyası nədir və biz bunu dəfələrlə izah edirik. Təbii ki, qaraciyərin funksiyası orqanizm üçün çox önəmlidir. Həm laborator funksiyası daşıyır, həmçinin də vitamin deposu olaraq orqanizm və daxili mühitin sabit saxlanmasında çox mühüm rolu var. Həmçinin də ödün funksiyası orqanizm üçün, həzm sistemi orqanları üçün çox vacib bir orqandır. Və bugün çox təəssüflər olsun ki, çox-çox yersiz cərrahi əməliyyatlara rast gəlirik ki, ödün funksiyası, əgər bir balaca iltihabı prosesi varsa, əməliyyat göstərişi olunur. Bəli, amma öd kisəsinin funksiyası orqanizm üçün çox-çox önəmlidir və insanlar əksərən şikayətləri o olur ki, əməliyyat etdik, yenə həmin problem bizdə qalır. Yəni, bunun əməliyyat etsələr də, etməsələr də, mən daşlı xalitistikdən danışmıram ki, yəni, əgər öd kisəsi dolu daşdırsa, təbii ki, bunu cərrahi əməliyyat mütləq şərtdir. Amma adi iltihab əlaməti olarsa, az bir miqdarda polip olarsa, xroniki xalitistiti olan insanlara, kəskin xalitistitdə belə bunun normal müalicəsini aparmaq mümkündür. Burada əməliyyata ehtiyac yoxdur. Bilirsiniz niyə? Çünki ağrı səbəbi ilə insan gedəndə, ağrıyan nahiyyəni göstərəndə müayinə edirlər, o sırada daş, o dediyiniz durğunluq görəndə belə dərhal onu diferensial diagnostika anlayışı yoxdur axı bəzilərində. Ətraflı müayinə etsə, məhz ağrının o daş və qatlaşma səbəbi ilə olmadığını aşkarlaya bilər. Çox doğrudur. Bəli, ultrasəs müayinəsi zamanı insanlar çox vaxt buna rast gəlirlər ki, divar qalınlaşması var, esvari öddü, çöküntülü öddü, qatlaşmış öddü və bu kimi əlamətlərlə İnsanlar həkimə müraciət eləyə bilir və anında, vaxtında o iltihabı proses əgər götürülərsə, onda daha effektiv nəticə almış oluruq. Burada ən çox hansı amillər öd kisəsinin funksiyasında bu dəyişiklikləri yarada bilər? Birinci növbədə infeksiyon xəstəliklər, viruslar, bakteriyalar və düzgün qidalanmama. Bunların hər biri öd kisəsinin funksiyasında istənilən dəyişiklikliyi yarada bilir. Bilirik ki, orqanizm fərdidir. Hər kəsdə bir xəstəlik diagnozu altında 10 nəfərin müayinə etdikdə fərqli-fərqli nəticələr əldə etmək mümkündür. Bəzən insanlarda qonşumda filan şey vardı, getdi, əməliyyat elədim, daha yaxşı oldu və ya elə necə var idi, elə qaldı. Belə heç kimin orqanizmi ilə insan öz orqanizmini müzakirə etməməlidir. Ona görə ki, o baxımdan ki, hər bir insanın orqanizmi fərqli olaraq fərqli xəstəlikləri qəbul edir. Bəzən orqanizmdə immun sistemin rolu, bəzən görürsünüz ki, qan göstəriciləri fərqli ola bilir. Bəzən qaraciyərin p-distrofiyası olması, qaraciyərdə kalsinatların olması, bunlar hamısı, məsələn, xəstələr bir-birini müzakirə edir. Bəzən gəlirlər, məndə zob var, onda heç o saç dökülmə yoxdur.
Ola bilər onun immun sistemi möhkəm olsun. Məsələn, qalxanvari vəzdə olan dəyişiklik ona təsir etməsin. Yəni, xəstəliklər fərdi olaraq insanlarda hər orqanizmin öz reaksiyası olaraq müşahidə oluna bilər. Ən çox bugün qlobal bir mövzuda köpdən əziyyət çəkən insanlardır, qəmizlikdən əziyyət çəkən insanlardır. Qısa da olsa onu vurğulamaq istəyirəm ki, bizim klinikamızda tək, məsələn, təbii vasitələrlə deyil, çox profilli klinika olduğu üçün ən müasir avadanlıqlar var. Mədə-bağırsaq sistemi xəstəliklərində Yaponiyanın Olympus aparatı olan endoskopik müayinə bizdə çox effektiv aparılır və bizim illər boyu ilk endoskopik müayinəni aparan Azər doktor bizim klinikada işləyir və uzun müddət bütün xəstələr onu tanıyır. Yəni, bizdə aparılan diagnostikaya görə bunları deyirəm və kolonoskopiya var. Kolonoskopun özü də bağırsaqlarda olan problemlərin aşkarlanması üçündür. Və çox dəqiq bir, o da yenə Olympus firmasının aparatıdır və Yaponiya istehsalı olduğu üçün daha dəqiq diagnostikanı biz dəqiqləşdirə bilirik. Aparatdan əlavə də onun arxasında dayanan mütəxəssis. Mütəxəssis önəmlidir. Əlbəttə ki, mütəxəssis hər bir həkimin öz peşəkarlığı onun diagnozuna dəlalət edir və əgər diagnoz dəqiq olarsa, istənilən mədə-bağırsaq xoralar, istənilən mədə-bağırsaq yaraları və istər eroziyalar, səpkilər, qızartlar, bunların hamısı həmin müayinə zamanı aşkarlar. Ən dəqiq diagnozda endoskopik müayinədir və o baxımdan mən bunu vurgulayıram ki, istənilən mədə-bağırsaq hazm sistemi orqanlarının diagnostika əsasında da müalicələr tətbiq oluna bilir. Məlahət xanım, xəstələrlə söhbət sırasında siz özünüz birbaşa danışırsınız onlarla. Heç olurmu endoskopik müayinədə, kolonoskopiyada özünüz iştirak eləyəsiniz? Əlbəttə iştirak eləyirik. Bəzən görəndə ki, həkimlərimiz özü də diskussiyanı sevir. Bizim həkimlərdə bir konsulium, bir-biri ilə məsləhətləşmə, bir-birimizə kömək. İnsan nə qədər oxusa da, nə qədər çalışsa da öz üzərində daimi öyrənmək, əsl həkim daimi öyrənməli və işləməlidir. Mən həmişə həkimlərimizlə hesablaşır, məsləhətləşməyi sevirəm. Bildiyim belə bir şeyi dəqiqləşdirmək üçün konsiliumlar bizdə olur və mən Azər doktoru niyə görə vurguladım? Çünki əvvəllər, məsələn, bizim 4 nömrəli xəstəxanada işləyib, indi o xəstəxana fəaliyyətini çoxdan dayarım. 10 ilə 15 ilə yaxındır biz Azər doktorla işləyirik. Yunus doktorusu bizim gastroenterologumuz, həkimlərimizin çox illər, məsələn, təcrübəsi olan həkimlərdir. Bəzən bizə deyirlər ki, sizdə yaşlı həkim çoxdur. Bəli, mən yaşlı nəsili sevirəm. Nə qədər cavan kadr olsa da, onların məktəbi, onların şkolası tamam fərqlidir. Ona görə də bəli, əlbəttə ki, biz əgər orada hər hansı bir görüntüyə həkimimiz rast gələrsə, məsələn, elə olub rentgen müayinəsi zamanı o aşkarlanmayıb, amma endoskopik müayinəsi sırf dəqiq olduğu üçün o müayinələri biz daha çox üstünlük veririk və o kadrlarda da qısa görünür. Amma mən çox istərdim ki, gələn verilişlərimizdə mədə-bağırsaq sistemi, yəni biz deyirik ki, həzm sistemi orqan, qaraciyəri nə qədər müalicəsini danışırıqsa da, onlar bir-biri ilə avadanlığın, tibbi müayinələrin daha müasir və daha dəqiq etməsini istəyirəm ki, o baxımdan da bizim klinikamızda bu konsuliumlar olur və həkimlərimiz bir-birinə, yəni o müayinə zamanı görülən patologiyaları biz bir-birimizə göstəririk və aşkarlama. Bilirsiniz, həkimlər əvvəllər biz Sovetlər dövründə şöbə müdürü ilə çox tez-tez sıx əlaqəli konsiliumlar olurdu. Amma bugün hamı deyir, mən çox bilirəm, məndən yoxdur. Ən çox da uzman adalanlar. Bəli, amma olsun, nə olar, uzman da lazımdır, kandidat nauk da lazımdır, profesor da. Amma məsləhət, diagnostika. Onun okuduğu indiki o yeniliyi illərini, yəni Sovet dönəmində verərək oxuyan insan da bilir. Yəni o da xəbərdar olur. Amma o Sovet dönəmində tibbi elmlərinə yiyələnən, o bilikləri əldə eləyən, o dediyiniz yaşlı həkimlərin bildiyini bugünkü uzmandan çoxu bilməz. Bilirsiniz, ona görə Türkiyədə Türkiyədə makinə həkimləri deyirlər. Makinə həkimlərini bizim təbii ki, Azərbaycanda çox gözəl savadlı kadrlarımız var ki, onlar palpasiya ilə əllə həmin o müayinələri, o müalicələri vaxtında aparırlar. Düzdür, müasir zamanədə bunu çox da qəbul eləmirik, amma dəqiq diagnostika üçün həkimin ilk öncə öz diagnostikası və öz düşüncəsi, öz
savadı lazımdır. Sonra həmin aparatlarla onu təsdiqləyirik. Amma bizim həkimlərimiz həqiqətən də yaşlı nəsil olsa da çox savadlı və dəyərli həkimlərimiz var bütün sahələrdə. İndi hal-hazırda anam da oturub izləyir, mənim ən böyük tamaşaçım, yəni illərdir nə qədər verilişim olubsa, tək bir verilişimi bıraxmaz. Ən böyük izləyicim anamdır, Allah bütün analara can sağlığı versin, həyatda olmayanan da məkanı cənnət olsun. Anam həmişə deyir ki, Məlahat xanım o qədər bilgilidir ki, bir çox həkimləri imtihan etsən, yer deyir onları. Yəni buradan salam, bir sonrasında gələrəm. Reklamlardan sonra davam edək, diqqətiniz həkim sənə verilişində olsun. Bəzən öyümə halları belə müşahidə oluna bilir. Amma bəzi xəstələr var ki, daha çox qəbizlikdən əziyyət çəkirlər və bu əlamətləri sadə bir xəstəlik olaraq qəbul edirlər və illər keçdikcə bu qəbizlik get-gedə artmağa başlayır və insanlarda bəzi toksikə hallar müşahidə oluna bilir ki, səhər yuxuda duran zaman ağızda acılıq, dilin ərpli örtülməsi, həmçinin də öymə hallarını müşahidə edirlər. Və bəzən belə insanlar yuxudan durarkən halsız, bəzən elə bilirlər ki, güclü təzikləri var və təziki ölçərkən həmin o müşahidə edə bilirlər ki, bunlarda güclü baş ağrıları var. Bu əslində axşamdan yediyi normal qidalanmama sayəsində olan köpün nəticəsi olur ki, diafragma sıxıldıqda təzik artır və həmin o narahatçılıqlar, təngi nəfəs bəzən yuxudan belə halsız boğularaq duran insanlar var. Yəni bu mən öz müşahidələrimi apararkən də müşahidə eləmişəm ki, bu qəbizlik, köp, qəyirmə, öd kisəsinin funksiyasının pozulması, mədə-bağırsaq xəstəlikləri özü başqa xəstəliklərə də səbəb ola bilir. Bayaq qida rasionunu qeyd elədik, bayaq infeksiyaları, virusları və bunları qeyd etdik. Və bəzən xəstələndikdən sonra belə, bir müddət sağalma müddətində belə ödün funksiyasında o dəyişikliklər aşkarlana bilir. Çünki infeksiyadan sonra olan, yəni qrip virusundan sonra, soyuq dəymədən sonra olan öd kisəsində olan dəyişikliklər də uzun müddət davam edə bilir. Və bununla yanaşı qəbizliyi olan hər bir insan öz rasionuna diqqət yetirməli və qəbizliyi ilk öncə aradan qaldırmalı. Baxın, o nəcis kütləsi orqanizmdə qalaraq, orqanizmdə toksik təsir yaradır və orada lazım olmayan komponentlər amoniak, karbon qazları, bağırsaqlar vasitəsilə orqanizmə sorulur və insanlarda o əzginlik, yorğunluq, halsız, əsəbi gərginliyə gətirib çıxara bilir. Çünki toksiki maddələr orqanizmdə toplandıqca, qaraciyər yükləndikcə bu əlamətləri insanlar hiss edir və öddə olan o durğunluq, o qatlaşmış, çöküntülü ödün özü də qəbizliyə nədən olur və qəbizliyi aradan qaldırmaq üçün bunların hər bir orqanlar düzgün müayinə olunub nəzərdən keçməlidir. Əgər öddə olan durğunluq bugün qatlaşmış, çöküntülü öddüsə, mütləq get-gedə qəbizliyə gətirib çıxaracaq. Çünki ödün öd turşusu tərkibində olan komponentlər həzm sistemində bağırsaqlarda olan qidanın sorulmasında birbaşa iştirak edir. Ona görə də öd kisəsinin funksiyası orqanizm üçün çox önəmlidir. Hər adi soyuq dəymədən, hər adi polipdən, ən adi bir şeydən öd kisəsinin əməliyyatını etdirmək çox dəhşət deyərdim bir şeydir. Sonradan da o insanların həzm prosesində həmin problemlər qalır və heç bir nəticə ala bilmirlər. Bu, o yaxşı olardı ki, ödün funksiyasını bərpa etmək, ödün müalicəsini aparmaq, ödü yenidən bərpa etmək. Və burada mən həmişə vurguladığım kimi deyirəm, ödün yuğulma prosedurası onun üçündür ki, onun tərkibində olan həmin möhtəviyyat təmizlənsin, öd funksiyasını bərpa etsin və öd yaxşı süzdükdə həzm prosesində iştirak edən öd turşuları həzmi yaxşılaşdırır və get-gedə həmin insanlarda mədə bağırsaq həzm sistemi normal olur. Ödü yuğulan xəstələrimiz var ki, 5 il, 3 il, 8 il, 10 il, zəmlət 1 ildən sonra da müraciət edir ki, doktor, həmin vaxtdan bu günə kimi özümü çox yaxşı hiss edirdim. Getdim bir sıra medikamentoz müalicələr aldım, nəticə vermədi, yenə təkrar döndük sizə. Mən bunun dəfələrlə şahidi oluram. Həmin insanlarda ödün funksiyasını bərpa edib, təkrarən öd müalicəsini apardıqdan sonra daha effektiv nəticə alırıq. Və qısa bir məqamı da vurgulamaq istəyirəm ki, bəzi insanlar ödüm mədəm deyərək uzun müddət müalicə
edirlər və nəticə ala bilmirlər. Kürək nahiyyəsində ağır olur, yiyəndən sonra mədədə ağırlıq, köp, qəbizlik hiss edirlər. Belə insan əksəriyyətində də 12 barmaq bağırsağın xorasına da çox rast gəlmişik. Öd deyərək də illərlə müalicə alıb, bağırsaq deyərək müalicə alıb, amma 12 barmaq bağırsağın müayinəsi aparılmadığı üçün orada yaranan xora nəticəsində həmin ağrılarla kəskinləşmiş formada bizə müraciət edirlər. Və bunun onun üçün deyirəm ki, bəzən bir orqanın narahatçılığını nəzərə alaraq müalicəni aparmaq olmaz. Dəqiq müayinə, düzgün diagnostika nəticəsində həmin o müalicələri daha effektli aparmaq olur. Ödün yuyulma prosedurasının üstünlüyü odur ki, qaraciyərdə olan toksik maddələr təmizlənir, öd möhtəviyyətdə öddə olan qatlaşma çöküntülər təmizlənir, mədə 6 vəzdə qalan öd qalığı təmizlənir və 12 barmaq bağırsaqlar mədə xovlarında olan bütün çöküntülər orqanizmlə təmizləndiyi üçün orqanizm bərpa etmiş olur. Bu baxımdan da bəzi prosedurları aparırlar, amma lazım olan mənbə qaldığı üçün onlar istənilən nəticəni ala bilmir. Gedirlər allergik, toksik allergik reaksiyanı ödün funksiyası pozulduqda da verir, özündə qidanın da ağza gəlməsi yaranan bu problemlər özü də allergik səbəb ola bilir. Öd turşusu ağza qayıtdıqda bəzi yuğulmasını aparırlar. Əgər bu mənbə öd pislü öd durursa, o parazit sənin orqanizmanda durursa, sən qanı yumaqla nəyi əldə edirsən? Qanı yumağa ehtiyac varsa, demək ki, qanı zəhərliyə qaldırmadan aparılan müalicələr də istənilən effekti verməyə bilər. Ona görə mən dəfələrlə vurguram. Öddə olan parazitlərin, öd yollarının təmizlənməsi, qəbizliyin aradan qalxması həmin istənilən müalicəni aparmaq mümkündür. Uşaqlar arasında da, böyüklər arasında da ödün bizim müayinə metodumuz var ki, onun qida ilə doldururuq və qidadan sonra həmin o müayinə zamanı o diskineziyanı aşkarlaya bilirik. Yəni bu baxımdan da bizim klinikada olan bəzi müayinə metodları var ki, biz müalicəmizin kökündə onlar durur. Onları dəqiqləşdirib araşdırdıqdan sonra daha gözəl nəticələrimiz olsun. Vacibdir. Çünki siz uşaqlar və müəyyən yaş həddinə gəlib çatmışsınız. Bir tutur, olmaz. Bəlkə əzələ qışasının zəifliyi var. Bu yaşlı insanlara qanın zəif olması. Amma bütün müayinələr düzgün aparılarsa, müalicənin nəticəsi də effektiv olur. Çox maraqlıdır. Bütün xəstəliklərin müalicəsində həzm sistemi nəzərə alınmalıdır, amma alınmır. Mübadilə pozğunluğu deyilir bütün xəstəliklərdə, amma həzm sistemini heç də düzənləyən müalicə taktikası seçilmir nədənsə. Ona görə insanlar diqqətli olsunlar. Bağırsaq sadəcə bir orqan deyil, hər şey deməkdir. Adicə qızdırmada belə bağırsağı boşaldanda insanın ateşi düşür, hərarəti düşür. Nəzərə almaq lazım. Mən təşəkkür edirəm, Məlahət xanım. Xoş olduq sizinlə təkrar görüş. Bir daha xatırladım. Tibb elmləri doktoru, fitoterapevtlər İctimai Birliyinin sədri, Nərgiz Klinikasının baş həkimi, terapevt Məlahət Qəhrəmanova studiyamızın qonağı idi. Əlaqə saxlamaq istəyənlər varsa, Nərgiz Tibb Mərkəzinə müraciət edə bilər. Geyimə görə Türkan